Rəna xanım. Buyurun. Səhər gimnastikası. Və mən demək istəyirəm ki, bütün tamaşaçılar bizə də qoşula bilər. Yaş xətti yoxdur. Buyurun, Rəna xanım. Kseniya da qoşulsaydı. Salamlayıram, sabahınız xeyir. Bir yerdə səhər idmanını yerinə yetirəcəyik. Bir, Apqanı saxlayın. İki, üç, dörd, bir, Məncə yox, iki, sən də yox. Üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd. Ayaqlar aları, əllər birdə. Boynun hərəkəti bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, yanlara bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, gövdəni irəli və arxa elməsi, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, yanlara bir, iki, üç, dörd, bir, iki, Məncə Rəna xanım hər gün gəlsin səhərdə. Məncə də. Bir, iki, üç, dörd, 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 bir, iki, üç, Mən operatorlardan xahiş edərdim, Kseniyanın üzündəki o məmnunluğu göstərsin, tamaşaçılarımızı yaxşı edirik. Bir, iki, üç, dörd, bir, iki, üç, Bəlkə də hazırlıq hamısı keçib eləyib xəbərini. Ola bilər. O da qatıla bilər. İki qolundan bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd. Bir sayəndə dayaqlı oturur. İki sayəndə ayağı yana ayırır. Onun yox məncə. Artıq mənə belə gəlir ki, bəsələyirsən, Rəna xanım tək gəstərsən. Bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, dörd, bir, iki, üç, Yorduq sizi də, Rəna xanım. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Minnətdaram. Təşəkkür edirəm.